Əgər bu gün biz Mərkəzi Asiyaya sürgün edilmədiksə, Mir Cəfər Bağırovun sayəsində. Və Bağırov haqqında bir şey də deyim ki, Xruşovun qardaşını güllələyib. Çünki Xruşovun qardaşı komandanı idi və Azərbaycanların böyük əksəriyyəti rus dilini bilmirdi döyüşdəki Azərbaycanlar. Və hətta məsələn ruslar nazat deyəndə bizimkilər irəli gedirdi, almanlar da öldürürdülər. Belə deyək, həm də ərazilər ilə keçirirdilər. Buna görə də Xruşovun qardaşı Azərbaycanlıları başlayır incitməyə və Bağırova xəbər çatanda Xruşovun qardaşını öldürür. Xruşov da 53-cü ildə bir yana devri Bakı mitə gələndə qisasını alır Bağırovun. Bağırov haqqında video ayrıca hazırlayalım.